Hörmətli izləyicilər, salam. Mən Əli İskəndərov yenə sizə maraqlı qonaqlarımızı təqdim etmək istəyirəm. Bugün ayın, avqust ayının 9-u, 2023-cü il, saat 15:40 dəqiqə. Bura Yardım Rayon Tarixşünaslıq Muzeyinin ekspozisiyası. Çox həsrətində gözlədiyimiz bir qonaqlarımız var. Qonaqlarımızı sizə təqdim edirəm. Aydın müəllim Ədilov, İmanxanoğlu, yarından boy verən, yardımlarına fəxarətli qocaman ziyalılarından biri, el axsaqqalı rütbəsinə qədər böyük hörmət sahibi, Biləsuvar rayonunda məskunlaşıb. Mən sizə məlumat verim, yaşlı nəsil, orta nəsil, Aydın müəllimi çox yaxşı tanıyır, təqdimatıma ehtiyac yoxdur, amma mənim məlumatım xüsusən gənclərə, orta nəsilə, yeni nəsilə bir örnək olaraq Aydın müəllim haqqında məlumat vermək istəyirəm. Aydın müəllim rayonumuzun tanınmış müəllimlərindən biri olub və keçən əsrin 70-80-ci illərdə yardımlı ziyalıların yetişməsində bir intibah dövrü olan və həmin o qızıl dövrün iştirakçısı və mən deyərdim ki, yardımlı təhsilinə, yardımlının marifinə xidmətləri olan bir pedagog, bir məmur, bir ziyalımız. Yəni, Aydın müəllim 1980-ci ildə, 1992-ci ilə qədər uzun bir müddətdə, 12 il müddətində Yardımlı Rayon Xalq Marif Şöbəsi deyilən, yəni təhsil şöbəsi yadlanır, Xalq Marif Şöbəsinə rəhbərlik edib. Özü Alar kəndində doğulub boya başa çatıb, Alar kəndində də elə məktəbin direktoru idizdəsiniz və ona görə də qabağcıl direktorlardan biri, qabağcıl marif xadimi və o dövrdə tanımış müəllim olduğuna görə işi də həmin o dövrdə xatirimdədir, örnək olaraq göstərildiyinə görə irəli çəkildi və həmin o 70-80-ci illərin fütuhatında, intibahında Aydın müəllim 1980-ci ildə Rayon Xalq Marif Şöbəsinə rəhbərlik etdi. Bizim də muzeyimiz, mən də uzun illərdir muzeydə işlədiyimə görə hadisələr gözümün qabağındadır və həmin o illər, Aydın müəllim işlədiyi illər çox məhsuldar olub. Həmin o illərdə məktəblər bir-birindən bilik yarışmasına, bir-birindən yetirmələrinin yarışmasına çıxmışdır və nəticədə yardımlıdan abituriyentlər Respublikada əhalin sayına görə demək olar ki, birinci yer tuturdu Respublikada. Ali məktəbləri qəbul olunanların statistikasına görə. Məhz həmin o dövrdə bizim ziyalı olduğumuz yetişdi. Çünki 30-cu illərə baxanda, keçən əsrin 30-cu illərə baxanda yardımlıda demək olar ki, çox səfalət və həddindən artıq savadsız bir diyar idi. Düzdür, dini sahədə yardımlı doğrudan da irəlidir, amma dünyəvi təhsildə çox geridir. Biz məhz kadrlarımız, yerli kadrlarımız, bizim məhz həmin o illərdə təhsilimizdə dönüş 70-80-ci illərdə baş verdi. Bax, o intibah dövrünün də iştirakçısı, qəhrəmanlarından da deyə belə mübaliğəli də olsa, sözün həqiqi mənasında da olsa, Aydın müəllim həmin o dövrdə təhsilimizə rəhbərlik etdi və çox gözəl də rəhbərlik edirdi. Və həmin o dövrdə bizdə saysız-hesabsız deməli, yardımlıdan olan ziyalılarımız yetişdi, yardımlıdan olan bizim alimlərimiz yetişdi, bizim yardımlıdan olan ən məşhur vəzifə sahibləri yetişdi, çünki onlar savad almışdılar. Bəs onların bilik özünü orta məktəblərdə qoydu, bu orta məktəblərə də Aydın müəllim rəhbərlik edirdi. Ona görə Aydın müəllimə bizim həmişə rəğbətimiz var. Hətta bugün muzeyin arxivində olan arxiv sənədlərinə baxanda bir çox Aydın müəllim arxiv sənədlərində, statistik rəqəmlərində sizin imzanız var o dövrdə. Mən də ara sıra sosial şəbəkələrdə böyük fəxarətlə indiki nəslə örnək olsun deyə həmin o illər haqqında məlumatları paylayıram və ona görə də şahidəm. Aydın müəllim də sonradan Biləsuvar rayonuna köçsə də, yəni daimi məskunlaşsa da orada, Aydın müəllimin, necə deyərlər, bir əli yardımıda, daimi el-obanın imkanı qədər xeyşərində iştirak edir. Yəni, doğma yurduna bağlı olan. Fərqi yoxdur, Biləsuvar cəmatı da yardım cəmatı ilə həm tarixən
bir oğlu yaylaq aran. Demək olar ki, yarısı yardımdan getmədi. Yardımdan getmədi demək olar ki. Və bizim demək olar ki, oxşar cəmaatdır. Oxşar cəmaatdır. Orada bizim doğma yurdumuzdur. Aydın müəllim, xoş gəlmişsiniz. Aydın müəllim, biz sizi bir ziyalı kimi sizə böyük rəğbətimiz var və sizin kimi və sizin yetirmələrinizi nümunə göstərib daimi bax bu ocağda təqdim edirik. Mən yenə qonaqlarımıza Aydın müəllimin nəvəsini təqdim edeyim. Aydın müəllimin nəvəsi Nigar xanım. Nigar xanım həqiqətən mənim çox saylı auditoriyam olan sosial şəbəkələr, xüsusən Facebook platformasında mənim daimi izləyicilərimdən biridir və orada mən görəndə onun fəaliyyətini, istər isim Aydın müəllimə minnətdarlıq etmişəm, hətta bir neçə dəfə yazmışam və tədbirlərdə də müəyyən də görüşəndə Aydın müəllimə nəvəsinin uğurlarına mən də sevindiyimi demişəm. Nigar xanım deməli Rusiya Federasiyasında yaşayır, ora vətəndaşıdır. Novosibirsk Dövlət Universitetinin Dilçilik Fakültəsini yüksək qiymətlərlə bitirib. Bitirəndən sonra bir müddət müəllim işləyəndən sonra və indi də özünün xüsusi məktəbi var da gözü sizə deyəcək. Amma mən böyük fəxarətlə Nigar xanımı belə bir gəncimizi örnək olaraq göstərirəm. Azərbaycandan gedən və o cümlədən yardımdan gedən vətənpərvər olan bütün gənclərə bizim böyük saygımız var. Nigar xanım da həddən artıq vətənini, doğma vətənini, Azərbaycanı sevir. Doğma yardımlığını sevir, doğma alarını sevir. Vətənə bağlıdır. Aydın müəllimin qız nəvəsidir, onun atası da, anası da Azərbaycanlıdır. O Azərbaycanlı olduğunu öz fəaliyyətində təsdiq edir. Nigar xanım deməli Rusiyada, Rusiya Federasiyasının vətəndaşı olsa da Azərbaycanlı diasporasının ən fəal deməli üzvlərindəndir. Sosial şəbəkələrdə onun zəngin fəaliyyətini izləyirəm və görürəm ki, o Novosibirskdə diaspor cəmiyyətinin ən fəal üzvlərindən biridir. Özü də yüksək savadlıdır. Deməli, ingilis dilini, alman dilini, türk dilini, rus dilini də möhtəşəm şəkildə, çox mükəmməl şəkildə bilir və içəri girəndə ara sıra biz biraz əvvəl ekspozisiya biz deməli söhbətimiz oldu. Söhbət əsnasında onun türk dilində bir iki kəlmə işlətməyi o dəqiqə mən soruşanda türk dilini çox gözəl, mükəmməl bildiyini şahid oldum. Yəni işıqlı, savadlı və vətənimizə başucalığı gətirən vətənpərvər gəncimiz. Nigar xanım, sən də xoş gəlmişsən. Sizin fəaliyyətinizə mən uğurlar arzulayıram və sizin fəaliyyətiniz gənclərə nümunədir. Buna görə siz bundan stimul olun, vətəni yenə də sevməyə davam edin. Bu, mənim deməyimlə asıl olmaq, sizin o qəlbinizin dərinliyindədir vətəni sevmək. Ümumiyyətlə, siz xoş gəlmişsiniz. Əvvəlcə, Aydın müəllim, izləyicilərimizə bir balaca özünüz haqqında və sonra gəldiyiniz bu yardım haqqında, bugünkü yardım haqqında öz təəssüratlarınızı. Əvvəlki özünüz haqqında mən bir dedim, sizin haqqında dedim. Dedim. Amma özünüz də bir tarix məzək edin. Mən də elə ondan artıq demək istəmirəm. Məni indi yardımda tanıyırlar. Və maraqlı burasındadır ki, siz dediniz gənclər və amma çox gənclər də tanıyır. Yəni, mənə zəng edirlər, Facebook vasitəsilə dostluğu göndərirlər və deyirlər ki, biz sizi tanıyırıq, filan kəsin oğluyuq, filan kəsin nəvəsiyik. Bizim filan, mən birinci sinifdə məni məktəbə buraxmırdılar, yaşım az idi. Sizin göstəricinə sual verdiniz, cavab verdim və yəni, vaxtilə birinci sinifə qəbul elədiyimiz uşaqlar da indi məni tanıyır və məndən məktublaşırlar, yazışırlar. Mən uşaqlarla təmaslı olmuşam, bilirsiniz, həmişə məktəblərlə, qabaqcıl müəllimlərlə, olimpiadalara çox ciddi fikir verirdik. Və demək olar ki, Respublikanın böyük o olimpiadanın o finalında yerlərin çoxun yardımlı məktəbləri tuturdu. Və elə bir rayona getdi, adını demirəm, biz onda icazə verirlər ki, nə qədər uşaq aparırsan apar. Mən Facebookda da bir neçə də bunu qeyd eləmişəm. Salyanda 52 nəfər aparmışdıq. Uşaqlar, bütün rayonlar az
uşaq aparmışdı. Bizim sayımızı deyəndə orada oturanlar çox rayonlar nümayəndələrə gəlmişdi, gülüşdülər. Mən də çıxış edəndə dedim ki, Yardımlı rayonunda, Yardımlı rayonu kasır, iqtisadiyyatı zəif olan rayondur. Yardımlıda elmdən, təhsildən başqa heç nə yoxdur. Siz sonunda görəcəksiniz ki, sizin gülüşləriniz çox yersizdir və Yardımlı məktəblərin nəticələri sizi də heyrətə salacaq. Doğrudan da 32 şagirdimiz həmin vaxtı birinci, ikinci, üçüncü yerləri tutdular. Və gəlirdilər orada o Maarif şöbəsinin müdür yanına və bizdən yoxdur. Deyir, Yardımlı imkan verir ki, Yardımlı imkan vermir. Yardımlı belə rayon olub. Yardımlının ziyalıları öz savadları ilə, öz bacarıqları ilə, öz qabiliyyətləri ilə ucalıblar. Millət vəkilimiz də var, şairlərimiz də var. Şükürallah, məndən sonra mənim işlədiyim müəllimlərin əksəriyyəti şairdir. Oxuyuram şeirlərini, sevinirəm. Yəni, Yardımlı intihası ucqar sayılır. Yardımlı da iqtisadi cəhətdən çətinlik var. Ona görə də elə bütün kənd rayonlarında belə vəziyyət var. Onu düşünməlidir, bizim imkanlı adamlar düşünməlidir ki, Yardımlıda nə isə bir obyekt qursunlar, zavodlar tiksinlər, fabriklər tiksinlər, xalça fabrikləri düzəlsinlər, nə bilim, nəsə bir şey fikirləşinlər ki, əhali burada dayansın, gənclər dayansın, gənclər işləsin, qızlar işləsin. Yardımlı bizim yurdumuzdur. Çox sağ olun. Aydın müəllim, mən bir yadımdan çıxmamış bir nüansa da yenə toxunam. Aydın müəllim, millətin gələcəyi təhsillə bağlıdır. Bəli. Mən hər zaman o ötən illərin statistikasına Facebook platformasında təbliğ edəndə məni mühafizəkarlıqda, qınayıqda, deyilər əşbəsdir də keçmişdən danışır. Mən əslində bu keçmişi örnək kimi göstərmək istəyirəm. Yenə də qayda o illərə, o illərə, sizin rəhbərlik etdiyiniz həmin o illərə. Bu günləri siz fəxarətlisiniz ki, Musa Qasımov, Respublikada deyəndə dünyanın bir çox ölkələrində tarixçilərin kimi tanınan Musa Qasımov, akademik Musa Qasımov da. Bizim millət vəkilimiz, yenə millət vəkilimiz Fəzal İbrahim, spikerin malini. O da və digər məşhur Sabri Samxanlı da məsələn, burada millət vəkili olub vaxtilə keçmişdə də mətləb mütəllim bunlar hamısı Mahmud, hamısı, bəli, hamısı həmin o 70-ci, 80-ci illərdə xalq maarifinə rəhbərlik etdiyiniz dövr var. Düzdür, sizdən əvvəl sizin sələfiniz Qocabəy müəllimdir də. Allah onu da rəhmət eləsin. Deməli, onun da siz estafeti alanında, möhkəm əllərdə, artıq möhkəm əllərdə oldu. O ənənəni sizlər davam elətdirdiniz. Və nəticə belə bir şəkildə, indi bugün Respublika balaca bir rayonundan belə ziyalılarımız Milli Məclisdə təmsil olunursa və Respublika elm ocaqlarında təmsil olunursa, bu əslində həmin o illərin bəhrəsini hesab edir. Siz də o dövrdə həmin o intibahın aparıcı lokomotivi var idi, Rayon Xalq Maarif Şöbəsi. Bax, mən sizi daimi direktorları təbliğ edirəm, daimi o direktorları bir-birinə deməli, əsr yarışa çıxmışdı. Siz rəhbərlik edirdiniz. Həmin onların adları tarixdə qalıb. Bu məktəb demirdilər ki, Ostayr kənd məktəbi, deyildi Axan məktəbi. Bəli, gözəl. Bir nömrəli məktəb demirdilər, deyildi Adil müəllim məktəbi. İki nömrəli demirdilər, deyildi Fəzail müəllim məktəbi. Qozayran məktəbinə deyildi İttifat müəllim məktəbi. Arif müəllimin məktəbi, Köriyədi məktəbinə, Əli Heydər müəllimin məktəbi, Qabaq dilli məktəbinə, Müştəbov müəllimin məktəbi, Horavan məktəbi. İttihadların sadaladığı Qulam müəllim Allah rəhmət eləsin, Hamar kənd məktəbinə. Yəni, bunlar hamısı sizin dövrdə, siz düzgün rəhbərlik, düzgün nəzarət və düzgün bəhər. Məsələn, Nasim Abuşov, rəhmətli doktor Tofiqin oğlu, sonra deyərdim ki, İqrar Nəzərov təhsil nazirliyində işləyir, sonra Alçablardan neçə-neçə uşaq Heybət Qədirovun hesabına, kimya olimpiyadalarında qalib gəldilər və tibb universitetlərindən, sonra Bakı Dövlət Universitetindən çox vaxt, o vaxtı biz
medal da təqdim edirdi. Çünkü nazirlik də bizim istedadlı uşaqları necə deyirlər, maraqlanırdılar. Hətta onlarla görüşürdülər. Qəzetdən nümayəndələr gəlirdi, söhbətlər aparırdılar. Məsələn, bir uşaq vardı Alçablarda 6-cı sinifdə oxuyanda, 8-ci sinif həcmində. Yəni 8-ci sinif o vaxtı, o vaxt 8-di, əsas məktəb demirdilər, deyil 8 illik məktəb. Natamam məktəb. Natamam orta məktəb. 6-cı sinif şagirdi, olimpiyada qalibi oldu, kimyadan, heç kimyada keçməmişdilər. Amma getdi, hətta onun haqqında məqalələr yazıldı, gələcəyin akademiki filanı. Xarici ölkələrdə nə qədər zabitlər oxudu, nə qədər Naxçıvanski adına məktəbə özüm aparırdım, onların sənədlərini verirdim. Təqdim eləyirdim, deyim, uşaqlar gələcək və qəbul eləyirdilər də, hörmət eləyirlər və onlar da şərəflə oxuyurdular. Açı, nə qədər yardımlıdan zabitlərimiz var. Zabitlərimiz var, bəs bəli. Qəhrəmanlarımız var və hamısı da iki dövladlardır. Çoxu da Qarabağ müharibələrində Adsan qazandılar. Yəni, görkəmli pedagoglarımız vardı, görkəmli müəllimlərimiz vardı. Onların bir qismi dünyasını dəyişib, Allah onlara rəhmət eləsin. Biz gənc müəllimlərə tövsiyə edərdim ki, keçmişin ənənələrini öyrənsinlər, keçmişin ənənələrini mənimsəsinlər. Bugün kurrikulum bütün məktəbin və müəllimlərin boğazına bir, necə deyirlər, ilgək kimi keçib, onların kağız-çuğuzundan, valakitasından qurtara bilmirlər. Müəllimlər. Həm də Aydın müəllim, siz onu tövsiyə edin ki, bəzi müəllimlərə deyin ki, siz axsaqqal kimi təhsilcə o repetitorluq etməkdən deyir, bəzən repetitorluq edirlər o müəllim öz mənfəətinə. O repetitoru bəzi imkansız ailədən olan, amma oxumaq istəyən, istedadlı uşaqlara dayaq olsun. Bizim vaxtımızda, repetitor deyilən bir şəxs yoxdur. Çünki hamı orta məktəbini bitirib, o Respublikadan kənar məktəblərə yüksək qiymətlə daxil olur. İnaqarovnu deyirdilər, İnaqarovnu da Respublikada ən çox qəbul olunan bizim rayonumuz. Əhalin sayınadır, təbii ki. Nəsə, inşallah yardımının təhsili elə davam eləyər, özünün şöhrətini saxlayar. Nəcür deyərlər, müdavimləri, məzunları. Səsi ali məktəblərdən gələr. Mən ondan bilirəm ki, yaxşı işləmişəm. Mənə indi bir başa düşürəm ki, yaxşı, həm yaxşı müəllim olmuşam. Həm də yaxşı işləmişəm müəllimlərlə də, uşaqlarla da. Və onların təşəkkürü, onların sağ olu mənə bəsdir. Və onların mənim haqqımda dedikləri məni yaşadır, mənə ruh verir. Və bugün Nigar balam da mənim, o nəcür deyirlər, məni şöhrətləndirən əsas şəxs, bu da ikinci şəxs də Nigardır. Nigarın bacarığı, Nigarın qabiliyyəti, Nigarın zəhməti, Nigarın Rusiyadakı fəaliyyəti elə həm özünü şöhrətləndirib, həm məni şöhrətləndirib. Hamı da bilir ki, Nigarın mənim əvvəl. Aydın bəli, genetik faktoru başlaşırdı. Yəni o qanından keçirir. O, siz vətənpərvər düzdürüz, doğma baroz bu deyib, hər bir şagirdin oğluna sevindiniz və o ənənəni qoydunuz və onun nəticəsində də bugün Respublikada yardımı, bugün Milli Məclisdə də, bugün elm ocaqlarında da yardımı sayı hesabı yoxdur. Yoxdur, yoxdur. Ailələrimizin heç sayı hesabı yoxdur. Və dünyanın hansı şəhərinə geçsin, yardımlıdan orada yüksək mövqəyə malik olan, yüksək hörmətə malik olan insan qarşılaşırlar. Hamısı da heç kimə də boyun əymədən, öz əllərinin zəhməti ilə, öz biliklərinin zəhməti ilə, öz o necə deyərlər, alın təri ilə yaşayırlar və kifayət qədər də normal yaşayırlar. Allah onların uğurun biraz da artırsın uğurları. Nəysə, mənim haqqımda bəsdir. Vaxtı sərf ilə Nigar da gələndə, bura üç günlük gəlir. O da dedi ki, mən mütləq muzeydə olmalıyam, müəllimlə görüşməliyəm. Çünki onun tez-tez yazılarına baxıram, oxuyuram. Yardımlar haqqında da biraz geniş məlumat toplayayım. Ata yurdudur,
Ona göre de esas sebepçilerden Nigar oldu. Ben öyle her size teşekkür ediyorum. Yani aslında Nigar Hanım'a daha çok teşekkür ediyorum ki sebepçiler olup sizi bulabilirim. Çünkü daim hasretle gözleyirdi ki haçansa Aydın Müəllim bu bizim yeni binanın qonağı olacaq və Aydın Müəllimin o keçmiş şərəfli fəaliyyətinə nəzər salıb burada bir həm söhbət olacaq. Biz də izləyicilərimizə əsasən mən bunu YouTube kanalımızın çəkirəm və sizin kimi qənimət bizim ziyalılarımızı, o yaşlı axsaqqallarımızı, el axsaqqallarımızı biz gənclərimizə daimi təbliğ edirik. Bu siyahıda sizin de olmalısınız mənim üçün şərəf. Mən bir şey də qeyd edirəm, elə muzeyin yaranmasında Sərhəd müəllimin böyük rolu oldu. Allah onu rəhmət eləsin. Elə əvvəldən Mirəzi müəllimi heç muzey yaranmamış direktor təyin elətdirdi və biz hamımız gecə gündüz bu muzeydə çalışdıq. Məlik müəllim də orada işləyirdi. Və biz inan gecə gündüz ha. Gecələr də işlədi, çox kömək elədi və bu muzeyi qurduq. Mirəzi müəllim də muzeyin direktoru oldu. Özdə necə direktor oldu deyim? Fanatik direktor oldu. Bəli, fanatik direktor. Bu gün ona görə cürşə yaratmış. Bir epizod deyim, maraqlı bir epizod deyim. Ziyəddin Göyüşovun qardaşı Rəşid Göyüşov. Görkəmli alim idi. Görkəmli alim idi və profesor idi, arxeologiya, elmlər doktoru idi. Bu gəlmişdi, dedi, mənlə birlikdə getdik muzeyə. Muzeyə getdik, arxeologdur da bu. Deməli, bu tapıntıların, bu eksponatların hamısının taleyini o yaxşı bilir. Əsrinə qədər, gününə qədər. Mirəzi müəllim o qədər həvəslə, o qədər təmkinlə hər şeyi elə izah edirdi. Mən dedim ki, Mirəzi müəllim, Rəşid müəllimin vaxtı azdır. Biraz dedi, Rəşid müəllim dedi ki, yox, işin olmasın. Dedi, bir arada da dedim ki, Mirəzi müəllim başladı elə, Rəşid müəllim də buna imkan verdi. Mirəzi müəllim hər bir xırda detallarına qədər Rəşid müəllimi mən izahat verdi və bir saatdan çox oldu. Hələ o bu qədər eksponat yox idi. Bu boyda deyildi, kiçik bir binada yerləşmişdi də. İzahat verdi, qurtardı. Və Rəşid müəllim Mirəzi müəllimə böyük təşəkkür elədi. Dedi, Mirəzi müəllimi mən sevdim. Mirəzi müəllim çox yerində təyin olunmuş bir şəxsdir. Mirəzi müəllim bu işin fanatıdır. Onun fanatikcəsinə öz işinə qurulması məni heyrətləndirdi. Təşəkkür elədi Mirəzi müəllimə, çıxdı getdik. Onda biz, demək olar ki, mən deyərdim ki, rayonun elə bir çox idarə müəssisələri də kömək elədi. Bu, bir yararsız bir bina idi, o binanı yararlı bir şəklə saldı və muzey fəaliyyət göstərdi və Sərhəd müəllim də kim qonaq gəlsəydi, gətirirdi ora. Gəlin bizim muzeyə bax. Mən deyilə, cəmi o təşkil olmadan 8 ay sonra işə girdim orada Məlik müəllimi əvəz elə. Çünki Məlik müəllimi... Sənin haqqında deyim, mən bir dənə sənin işi yazıları yox idim. Əli müəllim, sən geniş bir dənə yazı hazırladım. Çox geniş, belə ürəyindən gələn sözləri hazırladım. Mən yazılar hazırlayım, birdən barmağım harasa ilişir, itir. O yazını göndərə bilmədim, yazı itdi, nə qədər çalışdım da onu bərfa eləyə bilmədim. O yardımının bir sözü var, deyir, cızdığım çıxdı. İnanın, mən sizi yardımının canlı tarixi sayıram, canlı arxivi sayıram, canlı ziyalısı, canlı o etnografi sayıram, canlı arxeologu sayıram. Belə siz hər tərəfli bir insansınız. Və yardımlı üçün, yardımlı ziyalıları üçün, yardımlı təhsili üçün, yardımlı mədəniyyət üçün çox böyük iş görürsünüz. Çox sağ olun. Çox sağ olun. Can sağlıqlar. Sizin kimi yəni, dəyərli ziyalımızda bu sözləri işləmək mənə çox xoşdur. Təbii ikincisi də elə hesab edirəm, kim işləsəydi muzeydə, o muzeyə vurğun olardı. Muzey işi də belə şəkildə. Siz əsl Mirəz müəllim kimi fanatik bir mədəniyyət işçisiniz. Biz üzərimizə düşən işi, necə deyirlər, vəzifəni yerinə yetirməyə çalışırıq. Bu muzey də belədir, yardımın tarixi, yardımlının zəngin tarixi, gözəl təbiəti,
gözəl insanlar hamısı demək burada məlumatdan verilir. Burada şərəfli insanların fəaliyyəti buradan gəlib keçir. Məsələn, buradakı bayaq dedim, sizin hansısa arxiv sənədlərini axtarsınız və yaxud nümayiş olunan hansısa sənədin fotonu bir də görürsün ki, Aydın müəllim orada 70-ci illərdə, 80-ci illərdə. Aid, ümumiyyətlə, qədim təhsildən tutmuş o sonra ki, mənim dövrümə, işlədiyim dövrə qədər olan müddətim bütün sənədlərin mənim imzamla vermişim. Bəli, imzam. Bu gündə qalır. Deməyim odur ki, Aydın müəllim, yardımda kimin haqqı var, kimin həyatı və fəaliyyəti Elobay üçün, vətən üçün, yurd üçün nümunədir, örnəkdir, bu muzeydən keçir. Ona görə sizin də adınız bu muzeydən keçir. Allah sizə can sağlığı versin. Biz üçün də xoş oldu ki, sizi qarşıladıq, söhbət etdik və inanırıq ki, bu yaddaşda olan gənclərimiz də sizi tanıyacaq və sizin açdığınız, sizin kimi ağsaqqalların açdığı gözəl cığırla ilərləyəcək. Sağ olun. Və bu gündə Nigar xanım, yəni bizim muzeyimizə qonaq olan Nigar xanım da fəaliyyəti, vətənpərvərliyi, diaspor fəaliyyəti örnəkdir. Nigar xanım, xoş gəlirsiniz. Sizin də öz haqqınızda bir qısa məlumat verəsiniz, yəni öz dilinizdə. Novosibirsk Universitetində, yəni Novosibirsk şəhərində doğulmuşsunuz. Bəli, Novosibirsk şəhərində doğulmuşam. Novosibirsk Dövlət Universitetini bitirmişəm və universitetə qəbul olandan birinci kursdan işləyirəm. Repetitor kimi işləməyə başlamışdım, ingilis dili dərslərini öyrədirdim. Əvvəl bacımın elə bir sinif yoldaşlarına dərs verirdim, üçüncü sinifdə idilər. Sonra bir il keçdikdən sonra Azərbaycan və Türk dillərinin dərsini verməyə başladım və pandemiya dövründə şagirdlərimin imkanı olmadı ki, evimə gələlər. YouTube kanalını yaratdım. YouTube kanalının adı I Can Today oldu. Yəni, bugün bacara bilərəm ingilis dilindən tərcümə olunur. Və orada Azərbaycan dili haqqında, yardımlı haqqında, Azərbaycan rayonları haqqında məlumat çəkməyə başladım, videoları paylaşdım. Və ingilis dili, rus dili dərslərini paylaşdım. Ondan sonra da universiteti bitirdikdən sonra I Can Today məktəbimə açıldı və mən Rusiyaya qayıdandan sonra Novosibirskdə bizim məktəbimizin ikinci filialı açılacaq. Əslində istəyirdim ki, Aydın babam da gəlsin, iştirak eləsin açılışda, amma artıq mən gəlməli oldum. Bəli, yəni belə də. Çox güzel. Universitetdə işlədiyi dövrdə də diaspora. Mən əsas qurbanı sizin diasporanın fəaliyyəti. Bəli, bəyənirəm sizin diaspora fəaliyyətiniz. Azərbaycanda həmişə çalışmışam ki, təqdim edim və tədbirlərdə həmişə iştirak etmişəm. 8-ci sinifdən başlamışam. 8-ci sinifdə Sarı Gəlin mahnımızı ifa etmişdim. Və çox bəyənilmişdi ifam. Birinci kursda oxuyanda bir yarış var idi, mahnı, musiqi yarışı. Orada da Sarı Gəlin ifasını təqdim etdim, ikinci yeri qazandım. Baş müsiflər heyəti də erməni idi. Erməni siz qazandınız. Və ondan sonra Novosibirsk Dövlət Universitetinin kreativ müdürü, direktoru yaxınlaşdı, dedi ki, çox xoşuma gəldi İfan, Azərbaycanı interhəftədə heç vaxt təqdim etməmişdir, istəyirək ki, sən iştirak edəsən, mədəniyyətiniz haqqında, rəqslərinizi, bu İfanı yenidən təqdim edəsən və mən çalışdım ki, böyük bir tədbirdə, necə deyək, layiqicə Azərbaycanı təqdim edim və məncə çox yaxşı alındı. Çünki hər ölkəyə aid palatqalar qurulmuşdu. Sadəcə bizim palatqamızın, Azərbaycanın palatqasının yanında 100-200-dən çox insan yığılmışdı və hamısı bizim yeməklərimizin haqqında məlumat alırdılar, tariximiz haqqında, şairlərimiz haqqında onlarla məlumatları paylaşırdıq. Və indi də çalışıram ki, Azərbaycanı təqdim edim. Çünki mənim üçün önəmlidir ki, Azərbaycan haqqında Rusiya vətəndaşlarının yəni, daha çox doğru məlumatlandırır. Bəli, yəni pozitiv şəkildə, müsbət şəkildə. Tamam.
Eyni zamanda yadına salım ki, mərkəzi televiziyada çıxışlar eləyib. Mərkəzi televiziyada? Bəli, bəli. Ay maşallah. Göstərilib birbaşa. Sonra radio televiziya var da, orada da çıxış eləyib. Orada mən maraqlı birində tək iştirak eləyib, birində qardaşı ilə iştirak eləyib. Məni heyrətləndirdi ki, onun qardaşı Nizami Gəncəvindən şiirlər dedi. Buna sual verdilər ki, sən Azərbaycanın milli oyunlarından deyə bilərsin, dedi, Çövcan oyunu deyə bilərəm və başladı Nizaminin əsərlərindən stat gətirir, özü də rus dilində şeiri əzbərləyib, deyirdi, bax, bu 12-ci əsrdə yaşamış Nizami Gəncəvinin yazdığı sətirlərdir. Çövcan. Ona görə biz həm sizə, həm İlgər xanımın atası, anar müəllimə təşəkkür edirik ki, belə gözəl övladdır. Bayaq da siz dediniz, mənimlə söhbətini indi ekspansiya edirik ki, İlgər xanım həm də orada diasporanın sədrin yaxın köməkçisi, bütün işlərdə yəni yaxından köməkli idi. Anaması bir vilayət edir də, şəhər vilayət, oblastdır. Biz şəhərdə yaşayalım. Diaspora söhbəti. Qubernatorunun Novosibirskin yaranmasının 130 illiyi münasibətlə nişan təqdim eləyiblər. Azərbaycanlılardan iki nəfər bir diasporun sədrini təqdim eləyiblər. Bir də Nigar xanımı təqdim eləyib, döş nişanı. Maraqlı burasındadır ki, bunun vaxtı ilə oxuduğu məktəbdə də işləyirdi. Məktəbdə də baxıblar müəllimlər, öz müəllimləridir ki, Nigar maladəs, ömrümüzdə bir Novosibirsk sakini, vətəndaşı oğla bizim heç birimizə bu nişandan vermədilər. Aferin, aferin. Nigar, çox sevindirici, fərəhləndirici. Qubernator, qubernatorun mavininin yaxşı xasiyyətnamələri var, məktublar, təşəkkürnamələri var. Sonra forumlar iştirak eləmsən, o forumlar. Bəli, beynəlxalq forumlarda Azərbaycana aid olan, Azərbaycan Moskvada diasporası təşkil edir. Siz Sankt-Peterburqda da hansısa tədbirdə deyəsən, iştirak eləmişdiniz. Moskvada Azərbaycan Rusiya diasporası təşkil etmişdi ekoloji forum və Rusiyada yaşayan azərbaycanlılar o forumda iştirak edirdilər. 4 günlük forum idi. Yəni yeni dostluqlar qazandıq, hələ də dostluqlarımız davam edir və böyük bir təcrübə əldə etdim. Çalışıram ki, Azərbaycanımızı Rusiyada yəni belə sevinclə və fəxrlə təqdim edək və yəni bunu davam edəcəm, bunu etməyə davam edəcəm və çalışacağam ki, həmişə Azərbaycanın üzünü ağırlayım. Aferin. Yəni bu cür bizə vacibdir. Bu gün kim Nigarla tanış olursa, məsələn bu böyük sözdür, ha deyirəm. Deyir, Nigar, biz Azərbaycan xalqını belə təsəvvür eləmirdik. Yəni 100% Nigarın simasında onlar əsl Azərbaycanlı görürlər. Biz ona görə biz Aydın müəllim çox fərəhlə danışdım burası. Nigar xanım həqiqətən çox səmimi şəkildə vətənpərvərdir. Yəni bu gün Rusiyada bizim axı Qarabağ dərdimiz var. Həmişə də təbliğat sahəsində biz ermənilərə uduzmuşuq. Amma indi bax belə gənclərimizin sayəsində indi oxuyub Avropaya axışan azərbaycanlılar, Avropada Nigar xanım kimi gözəl gənclərimiz orada təbliğ edəndən sonra artıq Avropada, Rusiyada ayrılır ki, xeyr, azərbaycanlılar elə də mərhəmətsiz xalqın, əslində Azərbaycan xalqı mərhəmətli, erməni isə hiləgər erməlidir. Onların iz üzünü, bax bu gənclərimiz öz təbliğatı, maddi sübutları. İndi orada İlgər xanımın bayaq da sizinlə söhbətimiz oldu. Dediniz ki, hər bir Novruz bayramında, Yeni il bayramında, bütün bayramlarda diasporunda Nigar xanım o tədbirlərin təşkilatçısı kimi, həm də orada iştirakçı kimi Azərbaycan mədəniyyətini, zəngin Azərbaycan mədəniyyətini. Bayaq özü dedi, izləyicilər yəqin ki, eşitdi. Dedi ki, mən orada azərbaycanlıların mətbəxini, azərbaycanlıların musiqisini, hansı ki bizim musiqimizi doğurdu, mətbəximizi doğurdu, düşmən erməni. Nigar onu demədi ki, orada o erməni etiraz eləmişdi ki, sarı gəlini oxumasın, başqa mahnı oxusun. O musiqiyyətin sədri. O etiraz eləmişdi, sarı gəlini oxumasın, onu Nigar özü
danışmıştı, o musikini düzeldirler de, musikini yerde demişti. Demişti ki, da fikir vermemişti, Nigar onun sözüne cesaret lazımdı, buna tabii ki. Münsiblər heyət... Öz xalqının musiqisidir, mən ifa edəyim. İmənoy o dönə-dönə belə tədbirlərdə Nigar o sarı gəlini ifa edəyib. Eyni zamanda, məsələn, təsəvvür elə ki, da başqa ifa edəndən sonra Rus baxır, millət baxır, başqa millətlər baxır. Hər millət özünün musiqisini təqdim edir. Nigar belə Nigardır. Bacarıqlıdır, sağ olsun. Eyni zamanda Nigarın bu işində sizin kimi ziyalıların məsləhətləri, dəstəyi var. Bu Vəli Nağıyevdir, bax bu Həzərxan. Bizim yol dərəsi... Nigarla Facebook'da tanış olur və dost olurlar və o da elə dəvət edir. Bizim dəyəri ziyalımız. Səftər müəllim var, Səftər Hüseynov. Əməkdar incəsənət xadımdır, jurnalistdir, məşhur adamdır. Odur. Bir məqaləsi də var, Nigarla, deyim Nigar, mənlə mütləq görüşməlisən, indi Bakıdan yəqin ki, onlarla görüşəcək. Sonra Siracəddin Hacıdır, müntəzəm izləyir, görkəmli alimimizdir. Sonra Leningradda mən oldum 7 ay, Peterburqda. Orada kimi dindirirdin o ziyalılar, deyir ki, biz Nigarı tanıyırıq. Sənin nə öndü, dedim hə. Nigar baxırdın, deyir ki, hamı yazıb özünü sevimlilər səhifəsinə. Azərbaycan ziyalıları Nigara sağ olsunlar çox dəstək olurlar. Biz də çox sevinirik. Kitabların göndəririk və hər zamanda yəni bu sizin nəvənizin Nigar xanım və onun kimi gənclərə biz necə deyək onlara fəxr edirik. Fəxr edirik. Açığın etiraf edək. Yəni Rusiyada doğulanların əksəriyyəti biraz bəziləri, söhbət Azərbaycanlıları gəlir. Meşdan təhsilatında olur, tərbiyəsində olur və onlar vətənə yox, belə deyək ki, vətəni hesab etdi, Rusiyaya daha çox rəğbət basır. Ona görə, düzdür, Rusiya onun vətənidir, çünki orada doğulur. Amma bununla bərabər öz doğma vətənidir. Öz doğma rayonu yardımını və öz doğma alanını sevən belə bir vətəndaş, biz də ona böyük rəğbətliyik və Nigar xanımın bu fəaliyyətini gənclərimizə örnək kimi göstərir. Göstərir ki, ey gənclər, axı bu vətən sizə əmanətdir. Siz bunu biz yaşlılardan əmanət alanda bu vətəni necə sizə vermişik, bu vətəni qorun. Çünki bizim Azərbaycanın ətrafında, Türkiyədən başqa bizim demək olar ki, dostlarımız çox azdır, çox azdır. O da yardımda elə Nigarı müntəzəm izləyib və müntəzəm də məsləhət verənlərdən biri də doktor İmayətdir. O həmişə təbii ki, onunla da danışacaq, əgər evdə olsa görüşəcək İmayətlə də. Çoxdur, ümumiyyətlə, Azərbaycan ziyarlarının böyük bir hissəsi Nigara dəstək olur. Onlara təşəkkür edirəm mən. Biz də Nigara uğur diləyirik, sizə can sağlığı Nigar xanıma uğur diləyirik və deyirik ki, Nigar xanım, sizin fəaliyyətiniz gənclərimizə örnəkdir. Var olun, bu uğurlu fəaliyyətə, vətən üçün gördüyünüz işlərə Allah xidmət edir. Çox sağ olun, Əli müəllim. İcazənizlə Novosibirskdən kiçik bir xatirə hədiyyəsi gətirmişəm sizə muzeyiniz üçün. Çox sağ olun, Əli müəllim. Fotosunu çəkin. Deməli, muzeyimizə bu xatirə əşyasını, bu xatirə əşyasında da, yəni, Novosibirsk şəhərində. Bəli, Novosibirsk şəhəri tarixi yerləri. Çox gözəl hədiyədir. Bizim muzeyim üçün çox qiymətlidir. Mən Nigar həqiqətən də Novosibirskdən çıxanda niyyət edib ki, muzeydə bol sürəsində görürsünüz. Bu əyanı şəkildə vətənpərvərliyə əyanı subidirə. Aydın bəlim, yenə də sizə təşəkkür edirik və sizin sevimli nəvəzə təşəkkür edirik. Çox sağ olun. Xoş gəlmişsiniz. Var olun. Mən yardımlı cəmatına uğurlar arzu edirəm. Yardımlı cəmatı çox mərd cəmatdır. Onlara birlik arzu edirəm, bir-birinə kömək etmək arzu edirəm. Xüsusilə mədəniyyətə,
təhsilə kömək eləmələrini arzulayıram. Bu muzeyə kömək eləmələrini arzulayıram. Çox sağ olun. Çox sağ olun.